Prezident İlham Əliyev Azərbaycan Respublikasının mədəniyyət xadimlərinin tərəqqi medalı ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Publikazın xəbərinə görə sərəncamda qeyd edilir ki, Azərbaycan mədəniyyətinin inkişafında xidmətlərinə görə aşağıdakı şəxslər tərəqqi medalı ilə təltif edilsinlər. Bulanova Aksana İqorevna, Əhmədov Ənvər Misiroğlu, Gəniyev Marif Soltanoğlu, Mustafayev Sabir Məmmədoğlu, Salayev İltifat Salihoğlu, Talibzadə Alina Dimitriyevna.